Əsrarəngiz təbiəti, əlverişli iqlimi və coğrafi mövqeyi ilə şərqin incisinə çevrilmiş Naxçıvanın turizm potensialına söz açacaq. Böyük İpək yolunun mərkəzində yerləşən minilliklərə şahidlik etmiş bu səfalı diyar füsünkar mənzərəsi ilə görənləri heyran edir. Muxtar Respublikasının hər yerində, hətta keçilməz ucqar kəndlərində də əlverişli şəraitin yaradılması bölgədə turizmin inkişafına əsaslı təkan verir. Bəs maraqlıdır, görəsən Naxçıvana səfər edən qonaqların ilk üz tutduğu əsas məkanlar hansılardır? Daha ətraflı əməkdaşımız Zeynəb Mirzəyevanın xüsusi reportajından izləyək. Naxçıvan, tarix və müasirliyin vəhdət təşkil etdiyi bu diyara Nuhun yurdu da deyirlər, şərqin mədəniyyət paytaxtı da. Qədimliklə müasirliyi özündə birləşdirən bu məkan haqqında deyilən bütün epitetlər boyuna biçilib ecazkar yurdun. Məhz bu ecazkarlığın nəticəsidir ki, hər il minlərlə turist Naxçıvanın gözəlliyinin sehrinə düşməyə tələsir. Yaşı 7-ci əsrə aid olan Naxçıvan qaladan başlayırıq. Bu tarix memarlıq muzey kompleksi şəhər mədəniyyətinin ayrılmaz elementi kimi qəbul edilir. Kompleksə Nuh Peyğəmbərin məzarüstü türbəsi daxildir. Naxçıvana qonaq gələn elə bir şəxs tapmaq olmaz ki, bu tarixliyə biganə qalsın. Bütün eksponatlarımız dəyərlidir, amma ən dəyərlisini desək 15-ci əsrə aid məzarüstü səndüqədir. Məzarüstü səndüqə mərmərdən hazırlanıbdır. Kənar hissələrində ayətə kürsüdən hissələr nümayiş olunub, orta hissəsində isə naxışlar əks olunmuşdur. Ən maraqlı eksponat isə bu gördüyünüz milli geyimlərlə bağlıdır. Bu geyimlər 19-cu əsrdə yaşamış zadəgan nəslinin nümayəndələrinə xas olan geyim növləridir. Qadınlarda bəzək əşyası kimi xüsusi olaraq kəmərdən, bəylərdə isə silahlarının patronlarını yerləşdirmək üçün yaxalıqdan istifadə edilib. Naxçıvanqala Tarix Memarlıq Muzey Kompleksində 500-dən çox eksponat var. Kompleksin qonaqları bu eksponatların əksəriyyəti ilə elə ekspozisiyada tanış ola bilərlər. Bölgənin coğrafi reliefindən danışanda Naxçıvanın ucqar dağ kəndlərindən sərt qayalıqlarla əhatə olunmuş mühüm strateji əhəmiyyəti olan Əlinci qalasından söz açmamaq olmur. Arxada gördüyünüz hissə isə Cülfa rayonunun Xanəgah kəndidir. Bu kənd rayon mərkəzindən 33 kilometr aralda yerləşir. Kəndin adının isə özünə məxsus mənası var. Xanə və gah sözlərinin birləşməsindən əmələ gələn bu kəndin adı ümumilikdə ziyarətgah mənasını ifadə edir. Bu isə kəndin ərazisində sayı etibarı ilə müxtəlif ziyarətgahların, qəbir və pir kimi müxtəlif tikillərin yerləşməsi ilə bağlıdır. Digər istiqamətdə isə Əlinci qalası yerləşir. Bəzi tədqiqatçıların fikrincə bu qala eramızdan əvvəl inşa edilib, 4-5-ci əsrlərdə isə orada yenidən bərpa işləri aparılıb. 2014-cü ildə aparılmış bərpa işləri zamanı bu qalanın çətin coğrafi reliefini nəzərə alaraq xüsusi texnikadan istifadə etmək mümkün olmayıb. Yalnız qonşu kəndin sakinlərinin köməyi və xüsusi atlar vasitəsilə bura yüklər qaldırılaraq yol inşa edilib. Yolun yuxarı qismi isə tamamilə sərt qayalıqlardan Naxçıvanın misilsiz mənzərələrindən biri də Şahbuz rayonunda yerləşir. Batabata ərazisində durduğumuz yer dəniz səviyyəsindən 2200-2400 metr yüksəklikdə yerləşir. Havanın hazırda temperaturu isə müsbət 8 dərəcə təşkil edir. Digər istiqamətdə gördüyünüz silsilə dağlar isə Kiçik Qafqaz sıra dağlarıdır. Batabat gölünü unikal edən cəhətsə Turf adasıdır. Küləyin gücündən asılı olaraq gün ərzində yer dəyişmə edən bu adaya üzən ada da deyirlər. Təmiz havası, zorbulağın dupduru buz kimi suyundan zövq almaq istəyənlər Batabata üst tuta bilərlər. Demək, bir başqa görmək bir ayrı zövqdür. Odur ki, gedin, görün və bu gözəlliyin dadını çıxarın. Zeynəb Mirzəyeva, Samir Göylərli, Space Xəbər.